Gəlib kəndlərimizi ziyarət edə bilirik, qəbirstanlıqlarımızı ziyarət edə bilirik. Çoxlu birinci müharibədən, ikinci müharibədən çox sayılı şəhidlərimiz olubdur. Şəhidlərimizin, qardaşlarımızın uğrunda torpaq, nətər deyirlər, uğrunda şəhid olduğu torpaqlarımızı ziyarət edə bilirik. Çox şükür bugünkü günə. Əhməd Alı bizim qardaşımızdır. Əhməd Alı ilə bir yerdə çiyin-çiyinə, Seyfəli yanı hamımız bir yerdə. Həm birinci müharibədən keçdik, həm ikinci müharibədə iştirak elədik. Çox təəssüf eləyirəm ki, bu günləri bu plakatın yanında dayanmışıq. Allah rəhmət eləsin, Allah bu dünyasını versin. Amin. Sağ ol abi, sağ ol. Sağ olasın. Allah şəhidliyin qəbul eləsin. Amin. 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 Ya Allah, bağışlayan Allah'ın adıyla. Şimdi kardeşlerimizin dediği sözlere koşulan, bu dağların, bu daşların her bir yerine gidende, her birinde özüne mahsus bir xatirəsi var. Ben de şəhidlərimizə Allah'tan rəhmət diləyirəm. Onların qarşısında baş əyirəm, valideynlərin Allah'tan səbir diləyirəm. Allah şəhidlərimizin müqəddəs ruhların bizlərə duası versin inşallah, duası qərar versin. Bəli, bu qardaşlarımızın hamısıyla yani bir ayrı-ayrı yollarımız olur. Seyfəli qardaşımızdır, Əhməd Alı qardaşımızdır. Ben de çok təəssüf edirəm ki, Əhməd Alı qardaşımız bugün yani belə də aramızda yoxdur. Yani Əhməd Alı da həqiqətən çox igid cəngavər bir oğlanıdır. Bunu bütün el oba hamısı bilir. Allah'tan qardaşımıza da rəhmət diləyirəm. Sizə çox sağ olun ki, gəlmişsiniz. Yəni onlar uğrunda döyüşdükləri vətənin gün azaddır. Gəlib cəmaat burada şənlənir, cəmaatımıza gəlməlidir, şənlənməlidir, yaşamalıdır, qrup yaratmalıdırlar. Amma o söz deyirik, şəhidlər başımızın tacıdır, nə bilim, qazilər, veteranlar. Onu əsl həqiqətdə dərk eləməlidirlər ki, həqiqətən bunu sözdə yox. O əməldə onu həyata keçirmək lazımdır. Siz də çox sağ olun ki, gəlmişsiniz, İlham xanım, işıqlandırırsınız. Sizə də öz təşəkkürümüzü bildiririk. Siz də elə bu şəhidlərimizi, qazilərimizi işıqlandıran xanımlardan birisiniz. Yəni sizin də sıralarınız nə qədər çox olsa bir elə yaxşı olar. Yəni bizim üçün yox, ən azından övladlarımız üçün, körpələr üçün. Yəni buyurulur ki, uşağın beyninə yazılmış bir fikir, daş üstə yazılan hərfi xatırladır. Yəni biz uşaqlarımızın beyninə bu sözləri birinci evdən, sonra bağçadan, məktəbdə onları həkk elətdirməliyik ki, onlar keçmişini unutmasınlar. Təşəkkür edirəm. Bizə Əmr müəllim, Allah rəhmət eləsin deyirəm, mən də sizə qoşullar. Allah ona çox rəhmət eləsin. sağ ol, Allah ölən